Hər vaxtınız xeyir, xoş gördük sizi. Bu gün sizinlə Soçi paxlavası hazırlayırıq və ya Soçi piroqu. Bunun üçün bizə nə lazımdır? Un, yağ, xama, qabartma tozu və vanilin, duz, yumurta, yumurtanın ağı, sarısı xəmir üçün, ağı isə içliyi üçün gedir və içliyi üçün şəkər tozu və qoz lazımdır. Gəlin başlayaq. Yumurtanın ağını sarısından ayırırıq. Sarısı xəmir üçün lazım olacaq. Ağını isə soyuducuya yerləşdiririk. Unumuzu mütləq əliyirik və içərisinə yağı rəndəliyirik və ya mənim kimi görürsünüz belə pendir bıçaqları olur. Ondan mən kəsib qoyuram bura. Daha sonra bunu qəşəcə unla qarışdırıram. Hər tərəfinə un dəysin. İndi duzunu əlavə edirəm, vanil və qabartma tozu əlavə edirəm və yenə qarışdırıram. Mən qarışdırdıqca yağlar bir balaca parçalanır orada və unla qarışır. Xamaya yumurtanın sarısını əlavə edirik və onu da yaxşıca qarışdırırıq. İndi bunu əlimlə yaxşı-yaxşı beləcə... İndi əlimlə bir azacıq bunu əzişdirirəm. Çox yox. Sonra xəmirdə görəcəksiniz, yağ parçaları hiss olunur, görünür. Xamanı yumurta ilə bura əlavə edirəm və bunları bir-biri ilə yenə də birləşdirirəm. Yoğurmuram, xəmiri heç yoğurmuram. Görürsünüz, belə ovxalanır. Amma sıxanda gördüyünüz kimi topa alınır. Bizə də o lazımdır ki, onu yaya bilək. İndi artıq xəmiri hazırladığımızı masanın üstünə boşaldacaqam. Və onu alt üçün və üst üçün kündə kimi ayırmalıyam. Soruşa bilərsiniz, nə qədər lazımdır alta, nə qədər üstə. Eyni bölə bilərsiniz və sizin sobanızdan asılıdır. Altı yaxşı pişirir, üstü yaxşı pişirir. Hər altı yaxşı pişirirsə, altını qalın eləyə bilərsiniz. Və ya eyni götürə bilərsiniz. Mən bir balaca fərqli götürdüm, bu az hissə. Görürsünüz, xəmir necədir, onu sizə göstərmək istəyirəm və içində belə ağları görünür biraz. Yəni, yağ parçaları hiss olunur. İndi bunu qoyuram soyuducuya. Yarım saat, çox lazım deyil. Qabınızı götürün, iki ölçüdə kağız hazırlayın. Valla, bunu eləməsəz də olar, çünki yağlıdır, onsuz da çıxacaq. Və mən yadınızdadırsa belə rulet qabım var silikondan. Onun üçün də, onun ölçüsündə hazırlayacağım. Bundan istifadə edirəm, çox rahatdır. Və onun üçün də elə xəmiri qoyacağım və yayacağım. Yarım saat keçdi. Xəmirimi soyuducudan çıxardım. Və indi onu oxlovla, əlimlə, nə ilə istəyirsiniz? Hətta oxlovdan istifadə eləməyib, əlinizlə də onu yaya bilərsiniz. Altı hissəsini. Üstünü isə mütləq oxlovla eləyin ki, düz olsun. Baxın, altı yayıldı. İndi bunu qoyacağım qırağa. Məndə bundan bir dənədir. Bəs üstünü necə eləyəcəyəm? Onu da fikirləşdim. Bunu çıxardıb qoyacağım pergamentin üstünə. İkincisini də yenə burada yayacağım. Qozları isə heç bir alətdən keçirtmirik. Elə oxlu ilə kulokun içində, paketin içində. Bunu qəşəcə belə əzirəm. Çox əzmirəm. Dişimizə dəyəcək şəkildə olsun. Və qoyuram bir qırağa hələlik. İndi isə ağlar çalmaq lazımdır. Bu arada sobanı artıq yandırmaq olar. Və ya biraz də hələ keçə bilər. Siz bəlkə gec işləyirsiniz, ləng işləyirsiniz. Çox tez işləyirsinizsə, indidən yandırsaz faydalıdır. Ağları çalırıq, tamamilə görsün, köpürsün. Bu cürə olsun. İndi üzərinə hissə-hissə şəkər də əlavə eləyib çalacağım. Şəkəri də hissə-hissə əlavə eləyib çalandan sonra içərisinə qozu əlavə elədim və boşaltdım.
birinci xəmirimizin üstünə. Bəs ikincini bunun üstünə necə yayaq ki, bu qırılmasın? Gördüyünüz xəmir ovxalanan xəmirdir. Pergamentin üstünə qoyuruq. Yavaşcadan səliqə ilə aça-aça. Hətta ki, ağzın içində görürsünüz, o elə bil əzilir. Haradasa sına bilər, haradasa dağıla bilər. Elə şeylərə heç də fikir verməyin. Bunun heç bir necə deyim, əhəmiyyəti yoxdur. Onsuz da o gördüyünüz o məsələn çatlayan yer sizə ziyan gətirməyəcək. Qıraqlarını qəşəcə düzəldirik və istəyirsiniz qıraqdan bərkizin, istəyirsiniz bərkizməyin. Bərkizməsəz qıraqdan bir bağlaca çıxacaq, o da qızaracaq və ya bərkizsəniz bir az səliqəli olacaq və sələm. Bıçağın ucu ilə belə bir-birinə elə bil ki, birləşdirin. Mən bunun içərisində heç bir şey qatmıram. Təkcə yumurtanın ağı və qoz. Çox ləzzətli alınır. Piroqunu eləyəndə, Soçinski piroq da var. Ora kişmiş də əlavə eləyirlər, darçın da əlavə eləyirlər. İndi üzünü yumurta sarısı ilə qəşəcə sürtürük və qoyuruq sobaya. Sobada 20 dəqiqə, 25 dəqiqə, 25 dəqiqəyə hazır olur, amma sobanızın deməli 160-170 dərəcədən artıq eləməyin. Çünki yumurta sarısı üstündə çox tez qızarır. İndi bu partlamasın, əyriş-yürüş olmasın deyənə 3-4 dənə deşik açılarım üstündəki. O bişdikcə havası bayıra çıxsın. Həm içi yaxşı pişsin, yəni yumurtanın ağı, həm də görüntüsü pozulmasın. Ortadan onsuz da çatlayıb, ora dəli açmadım. Və salam, gedirik sobaya. Sobada bu cürə qızardı. İndi artıq kəsə bilərəm. Əvvəlcədən də kəsə bilərdim. Onda o kəsiklərdən yumurtanın ağları ara sıra çıxacaqdı. Belə isə daha rahat olur, daha düzgün olur. Kəsirəm və qabınıza yerləşdirirəm. Çox tez və asan hazırlanır. Gördüyünüz kimi lay-layda bəzi yerlərdə xəmirlər görə bilərsiniz. Bu daha doğrusu o qədər də lay-lay deyil. Lay-lay olması üçün xamanın əvəzinə qatıq da əlavə edə bilərsiniz. Bu da mənim bir bu türklər demiş püf nöqtəm. Və gördüyünüz kimi qabın içinə də yığmışam. Bugün nəvələrimi aparacağam. Baxın, bu cürə həm gözəl, həm ləzzətli, tamlı, həm də asan. İndi sizin üçün tamına baxacağım. Görək necədir. Vallahi ağızda dağılır. Kimin xoşu gəlirsə, bu cürə paxlavadan hazırlayın. Məsləhətlidir. Çərşənbələrimiz başlayıb. Orada qəşəcə çayla içərsiniz. Sonra bayram qabağda öz paxlavamızı hazırlayarıq. Xoşunuz gəldisə paylaşın. Rəylərinizi yazın. Abunə olmayanlar abunə olsun. Və mən sizi həmişə gözləyirəm. Cibiniz dolu, süfrəniz bərəkətli olsun. Sağ olun, sağlıqla qalın.